Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Milli Məclisin deputatı Fazil Mustafa'nın olduğu avtomobilin ateşe tutulması ile bağlı sensasyon görüntüler yayılıb. Bu barədə haqqın az məlumat verib. Məlumata görə görüntülər deputatın evinin yaxınlığında quraşdırılan müşahidə kameralarından biri tərəfindən qeydə alınıb. Həmin görüntüləri təqdim edirik.